Emil, bax Allah sənə bir yandan gözəl bir səs verib. Yəni səsin var, istedadın çoxdur. Bizim verilişin adı Səmimidir. Bax amma bir yandan da həyatda çatışmamazlıq cəhətlərin var. Amma sən özünü idarə edə bilirsən. Sən bu gün tək olsaydın, yanında sevdiyin xanım olmasaydı, yəni Sabrina'dan söhbət gedir. Yenəmi o yol davamçısı olacaqdın, yoxsa özün iradən var? Mən bir söz deyim Tolik. Əlbəttə ki çalışacaqdım ki o yola davam eləməyim. Amma çox güman ki tək bacarmazdım mən onu. Çünki dəstək olmalı idi. Mənə kimsə dəstək olmalıdır. Mən özümü tək hiss eləməliyəm. İstər-istəməz insan təklikdən də, təklik də bir tərəfdən depressiyadır adama. Hamı çünki səni kənarlaşdırır özündən. Heç kim yaxın buraxmır. İnsan istər-istəməz həyata da küsürsən hər bir şeyə. Ona görə də bunlar hamısı aparıb yenidən ora çıxarda bilir. Səncə bugün Mir Kamilin sağalmasında ən böyük rol onun təkliyi idi mi? Mən o deyirəm ailəmdəyəm. Bilirsən, videolar açır, bəzi replikalar atır, ondan sonra itir. Və onun bibisi, bütün qohumları buna görə narahatdır. Bax, səndə olubmu ki, belə evdə, məsəl üçün, Rəhman müəllimi bütün ölkə tanıyır, mama var, hamısı var. Yəni, evdə qala bilmirsən, sıxır səni. Əlbəttə, olur o. Mən deyim də, Tolik, bu elə bir şeydir ki, bu çox, necə deyim, insanı tək yaxalasa, bəlkə də öldürə bilən bir xəstəlikdir. Belə deyim, amma çox uzun müddət insan tək qala bilməz bu yolda olan insan. Çünki başına çox işlər gələ bilər. Ona görə də mütləqdir ki, dəstək olsun, yan yörəndə adam olsun. Amma əlbəttə evdə oturursam, biliyorsam, mən bugün də şükür Allah ki, hər şey normaldır, müalicəm davam edir. Ona baxmayaraq, evdə otururam, görürəm ki, narahatam, belə darıxıram, arasa çıxmaq istəyirəm, nəsə eləmi, dartır da hiss edirəm ki, mənə dartır. Özü sənə caynağından çəkir. Bəli, yenidən çəkir, çağırır. Mən avtomatik başımı nə iləsə qatıram, musiqi ilə mi deyim, ya nəsə bir başqa bir şey ilə. Axır ki, başımı qatıram ki, tək ki, evdən bayra çıxmayım. Bilirəm ki, evdən bayra çıxsam, o məqamda evdən bayra çıxsam, mən yenə də ora gedəcəm, o quyuya gedəcəm. Emin, türmədə necə oldun? Heç vaxt türməyə düşməyən adam düşdün türməyə. Gətirdilər sənə təcrizxanadan. Hansı qalanda yatmışdın? Birinci dəfə 13-cü qalan. Bax, o birinci dəfə. Girdin ora, səni tanıdılar mı orada? Əlbəttə. Mahnı oxuyurdun orada? Bəli. Orada klub var idi. Bəli. Öz fəaliyyət dərnəyi deyilən bir şey var. Bəli. Amma musiqiçi yox idi. Yalnız akapella. Yəni ki, məndən başqa musiqiçi yox idi orada. Ümumi. Sintizatorda yox idi, elə belə oxuyurdu. Alətlər var idi, hər şey. Avadanlıq var idi, səs gücləndirdilər. Sintizator var idi, bunlar hamısı var idi. Amma ki, məndən başqa musiqinin, yəni anlayışı olan yox idi musiqinin. Mən səhər gelirdim belə deyəkdə, səhər yuxudan dururdum, məncə sənət adamıyım, gedib düşmüşəm zəliyirə. Avtomatik olaraq orada mən darxacam əlbəttə ki, darxacam. O mən üçün göydən düşmə olurdu, gedib klubda girirdim səhər yuxudan duran kimi otağa, alətləri quraşdırırdım. Belə düz axşama qədər başımı qatırdım, musiqi ilə, sənətlə başımı qatırdım ki, darıxmayayım, çünki çox sıxılırdım. İmi, yuxudan çox nə görürdün orada? Necə deyim? Yuxuda mən, ümumiyyətlə, əksər vaxtlar ən çox gördüyüm qardaşım olur. Mənim rəhmətli qardaşım. Allah rəhmət eləsin. Allah ləllərinə bizə rəhmət eləsin. Mən əksər vaxtlar, demək olar ki, çox az-az ola bilər ki, nəsə başqa bir kimisə... Qardaşın nədən rəhmətə getdi? O, 2 metr bir yer idi, belə pləkan, təzə tikili evdə. Orada məhəccər yox idi deyə. Yıxıldı. Var idi, daha doğrusu, bəlkə dilməmişdi. Başı dəydi? Oradan yıxıldı, bəli, başı dəydi. 21 yaşında? Çanaqsın, xeyr, 27 yaşında. 27 yaşında? Bəli. Yerində də dünyasını dəyişdi? Yox,
Toliq 3 gün can verdi. Müsan Ağayev adına xəstəxanada 3 gün can verdi, 3 gündən sonra. Neçə bacı qardaşınız? Biz hal-hazırda 2 qardaş, 1 bacı. Amma belə də 2 bacı, 2 qardaşsınız. Yəni rəhmətə getməsəydi qardaşım? Rəhmətə getməsəydi qardaşım, 3 qardaş, 1 bacı idi. 3 qardaş, 1 bacı idi. Emin, evladımı görmək istəyirsən, ona görə çabalayırsanmı? Yəni, bir valideyn bir nəsə istəyəndə bunu eləməlidir. Yəni, zorakılıqla yox. Çaba göstərirsənmi ki, o uşağı görəsən? Mən, valla, necə deyim, o, həbsxanaya yanıma gətirmişdilər uşağı çəkilişə. Mən orada çəkiliş olub qutarandan sonra uşağı aparanda uşağın cibindən soskası sallanmışdı belə. Mən o soskanı götürdüm orada. Günü bugünə qədər məndə evdədir o. Özümlə oradan çıxandan sonra gətirmişəm evə. Günü bugünə qədər məndədir. Bilsən necə, Tolik, əlbəttə mən ilk evladımdır. Adını nə qoymuşsun uşağın? Əli. Elə sənin adı qoyduğun addır? Bəli, Əlidir adı. O xanım da musiqi camiyasında. Bəli, bəli. Toy eləməmişdiniz. Yo, toy eləmişdiniz. Toy eləmişdiniz. Bəli. Niyə ayrıldınız ki? Xəsiyyətlər, bu narkomaniya mı səni ayırdı bu ailədən? Onun ailəsi bildiyimi görə sevmir ki, çox biraz yaxşı ailədir. Yəni, səni başa düşür. Yəni, səni onlar dəstəkləyib ki, ailə qurmağa izin veriblər. Əlbəttə, onlar özləri də razıydılar. Razıdılar, onun razılığı ilə olur bu şey. Yəni, biz ailə qurduq, onlar ailəlicə musiqiçi ailəsi, yəni mənim birinci yoldaşımın anası da musiqiçi, musiqi müəlliməsidir. Yəni ki, hamısı musiqinin içində belə deyək də böyümüş, əmirləri musiqi ilə yoğrulmuş bir ailə idilər. Ona görə də o barədə əlbəttə ki, dəstək var idi, amma ki, bu, yenə də deyirəm, bu pis vərdiş. Yəni də mən ailəmin dağılmağına səbəb mən hər tərəfdə qabağım onsuz o kəsim. Emin, biz bu səs sənin ən böyük silahındır əlində. Yəni, bugün sən heç yanda gedib 1000 manata, 2000, 5000 manata toy oxumasında 30 manatı gündə olsa, hansısa restoranda oturub oxuya bilərsən. Yəni, sən bunu əvvəl deyə bilərdim. Bu yola qoşanmağında sənin əhatəvin pis olmağı günahkardır, yoxsa sən bir ara popülərlik yaşayıb, yaxşı pul görməyindən o loru dilində desək, o deyil adam quduranda bilmir neynəsini, bunun da dadına baxım deyəmə belə bir şey duçar oldun? Yox, əstəğfurullah, yox. Bilirsən, Tolik, mən Bakın Kubinka deyilən məhələsi var. Orada doğulub böyümüşəm. Amma orada doğulan yaxşı insanlar da var, yəni hamısı ilə görmüşəm. Əlbəttə, bəli. Mən sadəcə olaraq düşdüyüm mühit, ətrafımdakı insanlar, onlar bir balaca, yəni ki, normal mühit olmayıb. Emin, bugün show biznesə sənə kim dəstəkdir? Yəni, bu dəstəyi dildə yox, hiss edirsən, hissiyatını hiss edir ki, bu doğru ürəkdən sənə dəstəkdir. Valla. Show biznesdə deyəndə... Müğənnilərdən də, yəni show biznesdə, müğənnilərdən. Tanıdığım kişi və xanım müğənnilərdən. Belə deyim də, valla deyəcəm, müğənnilərdən, kişi müğənnilərdən heç kim. Heç kim. Allah mısın canı sağırsın, amma heç kəs yəni. Heç kim gəlib bugünəcə cibvə 5 manat pul basmayıb ki, emin, birdən nəyəsə ehtiyacın olar, eləyiblərmi bunu? Yox. Ki, məsəl üçün görürlər də, efirlərdə uşağı görə bilmirsən pulsuzluğa görə. Biri zəng vurar ki, nə olsun, bugün məndə var, sabah səndə. Al, abə 500 manatı, get uşağı qəşək, əyin, baş, al, gəl. Edəyən olubmu bunu? Yox, Tolik. Nə qadınlı, nə kişili? Yox, heç biri. Amma vaxtı ikən sənə lazım olan məclislərini aparıblar. Oxuduyublar, get təvət ediblər, gəl orada oxu. Əvvəl o ki, mənim o yarışmaya çıxan vaxtlarım var Çox belə də yayılmamışdım ki, mən bu narkomaniyaya qurşanmışam filan bəsbəkən, belə də yayılmamışdım. Çox adam bilmirdi, ona görə də aparırdılar. Amma getdikcə, yayıldıqca, tədricən, necə deyim, onlar hamısı düşdü arxa plana, toya aparmaqlar, dəstək olmaqlar, hamısı
Belə getdikcə yoxa çıxmağa başladı, belə deyək. Emin, Türkiyəyə getdin, gəldin bu haqda verişlərə danışdıqda. Nə gördün özvə qarşı? Nifrət mi gördün, sevgi mi gördün? Belə deyim də, Toyuq. Məni tanıyan insanlar tərəfindən demək olar ki, sevgi elə olmur. Belə olmur. Sevgi elə olmur. Nifrət gördüm. Çünki bugünkü gün ki, bu söhbət ki, gəzir ki, ay, Emin ora getməyi yalandır, filan, bəsməkan. Mən həmin insanların, tanıdığım insanların üzlərinə baxıram. Mən orada görürəm hamısın. İstifadə görürsən, yoxsa... Yəni, ya özləri ilə istifadə edirlər, ya da ki, yalandan... Yetimə deyir, gəl-gəl çox deyənlər. Yalandan da belə deyək də, cicurnu gülüş deyək ona. Yalançı gülüş. Emin, ki, rəhətdə çatmırsan ki, öz-özü və fikirləşmirsən ki, intihar edəyəsən? Bu yaxınlarda olub. Niyə? Çünki bezmişdim. Ha, bu yaxınlarda? Bu yaxınlar ki, Müsləmanın bu yaxınlarda bir il, iki ay, bir il... Niyə? Tək idin evdə ona görə? Uca bezmişdim bu yaşayışdan. Yəni, mamın tənələri... Düzdür, mən demirəm, mən düz eləmişəm, düz həyat sürmüşəm. Səhvsiz insan yoxdur. Əlbəttə. Bu bir xəstə idi mənim. Amma sən düzəlməyi də istəyirsən, axı. Əlbəttə, düzəlmək istəyirəm. Kim istəməz ki? Mübariz insansan. Haracan desən. Baxayım, sənə indi ən azından neçə min adam baxacaq da və görəcəklər ki, sən bundan azad olmaq istəyirsən. Bu, onlara nə deyərdin? Bugün evdə oturub ola bilər, Kamil sənə baxır və bir çoxları var, hal-hazırda baxacaqlar sənə. Bu, insanlara nə deyə bilərdin? Çünki bəziləri qudurmuşluqdan, pullarının çox olduğundan bunu da görmək istəyirlər ki, bu nədir? Amma bu, məncə, tək özüvü yox. Bütün ailəvi bu, bəlaya salmış olursan bunu ilə. Valideynləri vəziyyətə salırsan, evlatlarını, sevdiklərini. Bəli, mən belə deyək də, Tolik. Ümumiyyətlə, bugünkü gündə oturub, əlbəttə, baxırlar ekran qarşısında. Birincisi, ilk onu deyərdim ki, çalışsınlar gənclər, cavanlar, indiki cavanlar, gənclər. Yəni, indi daha da çoxalıb belə şeylər. Bəli. Çalışsınlar, özlərini qorusunlar. Özlərini qorusunlar, çünki vallahi bu elə bir xəstəlikdir ki, buna düçar olandan sonra demək olar ki, yanında, ətrafında ən yaxın adamın belə səni tək qoyub çıxıb gedir. Çünki bu elə bir xəstəlikdir. O insanlarda günah yoxdur. Özün özü eləmirsənsə, çalışmalısan, özün də çıxasan bundan. Mən şəxsən sağalmaq istəyirəm. Mən dəfələrlə çox yerdə demişəm. Mən yerlərdə demişəm ki, mən istəyərəm, əgər ciddi sözümdə, əgər kimsə səmimi qəlbdən, sidq ürəkdən mənə kömək eləmək istəyərsə ki, mən bu bəladan qurtulum. Əlbəttə ki, onun savabını o insan özü məndən də yaxşı bilir ki, onun savabı nə qədər ola bilər. Çünki mən də bir ananın, bir valideynin evladıyam. Mənim də evladım var, balam var. Mən istəmirəm ki, gələcəyində balam böyüyəndə, boya başa çatanda, haradasa əyləşəndə, hansısa məclisdə yəni, başşağı eləşsin. Mən istəyirəm ki, başı yuxarı, alnı açıq eləşsin və fəxirlə desin ki, bəli, mən Emirin oğluyam. Emir, oğluvu axırıcı dəfə harada görmüsən? Mən belə deyək də, Tolik, Höfsan qəsəbəsində ki, mənim qaynanam gili, ki, bu keçmiş qaynanam gili yaşayan mənzil ki var, onun pəncərəsindən belə deyək. Neçənci mərtəbədə olurlar? İkinci mərtəbədə. Sən harada idin? Mən uşaqda həyətdə. Uşağı qucaqba almadın? Yox, yox. Bə necə göstərdilər sən uşağı? Pəncərədən.
Yəni, sən maşında oturmuşdun, pəncərdən uşağa baxırdın. Mən gəldim, qapını döydüm. Səhər-səhər idi, qapını açmadılar üzümə, səs gəlmədi. İçəridən hay verən olmadı, belə deyək. Dedim, yəqin heç kim yoxdur evdə. Çünki o, belə deyək də, evin yiyəsi müəllimə işlədiyinə görə, orta məktəbdə tez gedir dərs. Evdə olmaq. Yəni, dedim, yəqin evdə yoxdurlar. Aşağı düşdüm, istər-istəməz, oturanda maşına bir axırca və bir göz gəzdirdim ki, bəlkə indi ola bilər ki, insanlıq da ürəyimizə gəlir ki, bəlkə içəridə olublar, eşidiblər, görüblər ki, mənəm özləri səslərini çıxarmayıblar. Çünki, deyiblər, ola bilər də insandır. Düz fikirlə gəlməz, nəsə, içəridə də qadın xeylaqlardır iki dənə, qorxarlar falan. Baxanda belə gördüm ki, nənəsinin qucağında uşağı pəncərədə belə şüşədə. Əlbəttə ki, baxdım, qəlbim dağa döndü. Uşağa adını deyəndə tanıyır səni, neçə yaşı var? Valla, mən belə deyim də, dəqiq deyəm var, axı, mən uşaqla ünsiyyət belə yaxından yaratmamışam. Ki, bilməyəm adımı deyəndə tanıyar ya yox. Amma neçə yaş olduğunu belə deyim də sizə, 3 yaşı yarımlıq olmalı, 4 yaşa yaxın, belə deyək. Necə deyim sənə, Emin? Bax, uşağı istəyirsən, amma indi uşağa görə mücadilə aparsın. Bax, nə deyirlər sənə uşağı verməyəndə, məsələn, göstərməməyənin şərti nədir, niyə eləmirlər bunu? Bilmirəm valla, səbəbini bilsəm yaxşı olur. Danışmırsan mı qaynan ondan? Çünki onu örmət edirsən bildiyimə görə. Mən yox, danışmamışam, çünki bilirsən, Torik, mən bildiyimə görə o insanlar ümumiyyətlə mənə ünsiyyət qurmaq. Bəs Rəhman müəllim? Valla, Rəhman müəllimə deyiblər ki, ürəyin istəyən vaxtın nəvəvi görə bilərsin. Mən belə bilirəm. Yalnız o görə bilər. Bəli, o, anam. Anamız, o. Anam, atam görə bilər. Bacımız, qardaşımız. Bəli, amma mən görəm. Siz görə bilməzsiniz. Heç bunu məhkəməyə fikirləşmirsən ki, düşünmürsən ki, məhkəməyə verim və haqqımı istəyim də, ayda iş olmasa bir dəfə, 15 gündən bir dəfə evladımı görüm. Valla, məncə məhkəmədən, Torik, qabaq, mən oturub fikirləşmişəm ki, bəlkə bu insanlar mən bu xəstəlikdə olduğuma görə imkan yaratmaq istəmirlər mənə. Bəlkəm də, bəli. Mən ona görə də hələ ki, məhkəməyə vermək fikrinə düşməmişəm. Ondan sonra fikirləşirəm ki, bəlkə sağalıb getsəm qapıya, o uşağı mənə canla başına göstərərlər. Emin, bax, sənə bir sual verəcək, Emindim. Heç olub ki, papa deyib ki, bezdim bu söz söhbətlərdən. Nəsə bir başqa bir çarə qılmaq lazımdır, nəsə bir şey eləmək lazımdır. Yoruldum, çünki papa illərlə sənətdə tanınır və hörmətli insandır. Yəni, sənin də səsin vardır ya, səni biz unuda bilmərik. Məsələn, mən bir televiziyada işlədiyim kimi səni çağırmalıyım, çünki insanlar bunu istəyirlər. Yəni, sən özün tək olanda, özüvə nə sualı vermişsən, bu hər şey gözünün qabağına gələndə? Bana, nə deyim? Çıxılmaz vəziyyətdə qalıram da mən. Sabrina ilə bir həyat evdə yaşamaq və valideyn razıdır, yoxsa narazıdırlar? Razıdırlar. Razıdırlar və deyim ki, xətrin də çox istəyirlər. Çünki Sabrina onların hörmətlərini saxlayır, ikisinin də. Həm də onlar, necə deyim, görürlər ki, onlar yaşlıdırlar artıq. Artıq yaşlıdırlar valideynlərim. Atam şəkər xəstəsi, bilirsən. Anam da həmin üçün yaşı daha özünü bir uzə verir. Ona görə bu dəqiqə onların balalarına əgər hansısa yad qızı əziyyətini çəkirsə olan balalarının, ona baxırsa özlə simboli bu cür xəstəliyə. Amma sən axı normal ictimaiyyətdə gəzə biləcək və danışığı biləcək adamsın. Bəli, bəli, əlbəttə. Sadəcə olaraq bunun adı biraz elədir ki, narkomaniyyət də bunun adı. Bu, yəni ki... Emin, kimə qulaq asırsan? Nə barədə? Musiqi təbiyyün gələndə. Kimi dinləyirsən müğənilərdən? Yəni, ümumi yoxsa Azərbaycandan gələcək? Azərbaycandan. Bax, şu, ümumi sənin musiqi zövqü bilmək istəyirəm.
Belə deyək, Azərbaycan musiqisindən valla ən çox musiqiyə qulaq asmaq istəyəndə Allah rəhmət eləsin, Mirzə Babayeva qulaq asıram. O oxumaq tərzini çox sevirəm. Yəni, o şansonun tərzini? Bəli. Şövkət xanım Ələkbərovaya Allah qəni-qəni rəhmət eləsin, qulaq asıram. Teymur Əmrağa qulaq asıram indiki, yəni hal-hazırda. Bəli, çox gözəl səsi var. Bəli, yəni o bizim günümüzə, dövrümüzə təsadüf edir. Bugünkü günün şov biznesində oxulan ifaları görsənə bayağı. Bəli. Bunlar səni narahat edir, çünki sən, necə başa düşürüm, sən sənətkarlar görmüşsün, onların qarşısında SMS-siz çıxış eləmişsən. SMS olsa da belə o qədər önəm olmayıb. Səni narahat edir mi bugünkü gün gənclərin zövqü? Çox narahat edir. Nə fikirləşdin? Belə ilə biz ara gedirik. Uçurma yoxsa... Valla, belə biz uçurma gedmirik, amma ki, çünki insanlar çox güman ki, zövq koranacaq. Əlbəttə, musiqimiz sadəcə olaraq yavaş-yavaş, necə deyim, yoxa çıxmağa başlayır. Azərbaycan musiqisi yoxa çıxmağa başlayır və bizə tanış olmayan bir musiqi ilə üzbəyəz gəlir yavaş-yavaş. Yəni, sən düşünürsən ki, biz elə o vaxtdan qalmalıydıq. Rəşid Beybitovda, Fikrət Əmirovda, yəni o vaxtlarda inkişaf olmamalıdır. Yox, əstəğfurullah. İnkişaf əlbəttə olmalıdır. İnkişaf o yöndə olmalıdır ki, yəni o Rəşid Beybitovda, Müslüm Maqamayevdə dediyiniz kimi, Şövkət xanım, Mirzə Babayev, onlar oxuduğu musiqinin neçə il keçib üstündən indiki devrimizdə onun, belə deyək də, daha da belə qlobal variantı olmalı idi indi. O musiqidən daha da çox zəngin musiq olmalı idi hal-hazırdakı musiqi. Çünki inkişaf gedib. Amma bizdə inkişaf, mən görürəm ki, düz yöndə gedmir musiqidə. Çünki necə deyim sizə, valla, musiqi biraz yaralı yerim, deyim mən danışanda belə şeydən. Tofiq Quliyevin musiqisi qaldı keçmişdə, indi isə biz, Tolik bizə necədir, o Tofiq Quliyevin musiqisinin daha da samballı və daha da biraz geniş şahəli variantını eşitməliydik doğrusuna qalanda. Çünki uzun illər keçib. Həmin o keçmişdə qalan musiqi indi daha da gözəlləşməliydi. Amma keçmişdə qalan musiqi getdiyicə üzü gələcəyə tərəf gəlib, gözəlləşməkdənsə bərbad vəziyyətə düşür. Mən ona görə mən narahat oluram. Mən o narahat edir. Yoxa çıxır. Canın ağrıyır. Yox, canım. Müalicələr necə gedir? Əla. Hər şey yaxşı, analizlər yaxşı verilmişsən, həkimlər baxır. Bəli, bəli. Xarici gedərsən, bayaq dediyim ki, səni müalicə edəsinlər. Əlbəttə. Və tam dəyişərsən. Bir dəfəlik canım qutarsın. Heç tövbə edib namaz qılmaq fikrinə düşmüsən mi? Çünki Allah bilirsən, tövbəni bağışlamır. Allah günahları bağışlayandı tövbədən, amma... Bilirəm, bilirəm. Valla deyim də, Tolik, mən bu xəstəlikdən canım təmiz qutarsa, əlbəttə ki, Allaha yaxın olmaq məncə hər şeydən üstündür. Təbii ki, hansısa pullu bəndələrdən yaxın olmaqdan çox-çox üstündür. Çünki məncə elə bir dövrdəyik ki, əstəğfurullah, hamıya şamil eləmirəm. Amma Allahdan başqa məncə bu dəqiqə inanılması, yəni, ona görə də böyük məmnuniyyətlə, sağ olun. Allahdan özümə can sağlığı, bu xəstəlikdən qurtulmağı, bir də ki, balamın xoş, firavan, xoşbəxt gününü görmək istəyirəm. Valideynimə də ki, atama can sağlığı. Allahdan bunları istəyirəm. İkinci evlat istəyirsən mi həyatında? Yoxsa elə istəmirsən? Yox, niyə? İstəyirsən. İstəyirəm, əlbəttə. Sabrin ilə münasibətləriniz davamlı olacaq sənə? Əlbəttə, bəli. Hər şey yaxşıdır. Bəli, bəli. Bizim fikrimiz var inşallah rəsmi nikaha qədəm qoymağa. Sadəcə olaraq mən yenə dedirəm, mən sağalmağımı gözləyirəm. Çünki mən sağalmamış
yəni bu biraz ciddi addımdır. Mən addım atan mənim. Çünki bir dəfə atıb bəlasını görmüşəm. İmi şeir bilirsən? Bəli, əlbəttə. Nə deyərdin indi şeir? Bu ürəyinin nə bu qısaca bir şey nə deyərdin? Qısaca bir şey eşqimin xəbərini göndərdim sənə. Qəlbimdə hərarət göstərdim sənə. Gözümün üstündə yer verdim sənə, etdiyin səhvlərlə gözdən düşmüsən. Sən artıq mənim üçün adiləşmisən. Gənc idim, toxundun ən kövrəksimə. Ağılsız vaxtımda düşdüm tilsimə. Mən elə bilirdim, mələksən demə. Şeytanla, iblislə sövdələşmisən. Sən artıq mənim üçün adiləşmisən. Mən arzu edirəm ki, sən həyatda hər bir istədiyinə çatasan. Çünki doğrudan sən oxumalısan. Və məncə bu şeylər hamısı boşda qalacaq, əmin. Çünki İnşallah. Həyatda səhvsiz insan yoxdur. Bəli, elə. Sən də səhvlərini bilirsən və mənə elə gəlir ki, sən indi uca 2019-cu ilin tam başqa olacaqsan. İnşallah, inşallah. Və salam, özünə müğayət ol. Çox sağ ol. Və mən istəyirəm ki, sənin sevənlər həmişə yaxşı mahnılar səndən eşitsinlər. Çox sağ ol, Allah razı olsun səndən. Çox sağ ol, sən də göstərdiyin dəstəyə görə mən sən həmişə... Yəni, mənə dəstək olmuşsan. Yox, mən çox nə dəstək olmuşam, əlindən... yox. Yox, bu barədə, bu yəni ki, bu... Dəstək Allah bu... dəstək olsun. Yox, əlbəttə o... Sən gözəl vasitəçisən, gözəl vasitəçisən sadəcə olaraq. Ona görə də çox sağ ol. Var ol, sən də sağ ol, Emin, nə yaxşı ki varsın. Allah razı olsun, haqqı bağlıdır. Sağ ol.